Koreyada yaranan taekwondo döyüş sənətinin tarixi ötən əsrin 50-ci illərindən başlayır. Taekwondo ayaq, yumruq və sənət sözlərinin birləşməsindən yaranıb. Bu döyüş növünün banisi Chwee Hon Hee sayılır. O, 1955-ci ildə Koreyanın 9 ən böyük döyüş məktəbini birləşdirərək taekwondonun əsasını qoyur. Bu döyüşün fəlsəfəsi isə böyüklərə hörmət, kiçiklərə nəzakət göstərməkdən qaynaqlanır. Digər döyüş növlərində olduğu kimi taekwondonun da özünə məxsus geyim tərzi var. Bu geyim iki hissədən ibarətdir. Dabok adlanan ağ rəngli libas və kəmər. Onun ağ rəngdə olması isə iki səbəblə bağlıdır. Belə ki, təmizliyin rəmzi sayılan ağ, həm də koreyalıların ən sevimli rəngidir. Dünya ölkələri arasında geniş yayılan taekwondo Azərbaycanda da olduqca populyardır. 2000-ci ildən olimpiya oyunlarının siyahısına daxil edilməsinə baxmayaraq, ölkəmizdə bu idmana maraq ötən əsrin sonlarında yaranıb. Taekwondo Azərbaycana 89-cu ildə gətirilibdir Süleyman Mümmədov tərəfindən və 92-ci ildə Azərbaycan Taekwondo Federasiyası yaradılıbdır. Və Azərbaycan Taekwondo Federasiyası 99-cu ildən inkişaf dövrü başlayıb. Rio Olimpiadasında 4 idmançı ilə qatılıb 3 dənə medal vətənə gətirmək və hətta qızıl medalı, yeganə qızıl medalı taekwondo idmanından gətirdik. Və bugünkü gündə gördüyünüz kimi yenə də məşqlərimiz davam edir. Məqsədimiz inşallah gələn Tokyo Olimpiya oyunlarında da Azərbaycana medal gətirməkdir. 2016-cı ildə Braziliyada keçirilən yay olimpiya oyunlarında komandamızın üzvü Radik İsayev qızıl, Milad Beygi və Patimat Abakarova isə bürünc medal qazandı. Mən Milad Beygi, Hərçəqani, biraz çətin adlı. Dünya çempionu, Avropa çempionu, Avropa oyunlarının qızıl mükafatçısı, İslam Həmrəliyi oyunlarının qızıl mükafatçısı, 2016 Rio Olimpiadasının bürünc mükafatçısı, xeyli sayda beynəlxalq qran-pri yarışlarının qalibi. 9 ya 10 yaşda taekwondo başladım. 4-5 dəfə mən idmanı dəyişdirdim. Sonra taekwondo axırıncı idman idi ki, onu gördüm və xoşum gəldi o idmanla. Nə yarış var, mən iştirak eləmişəm və hamısından təxmin qızıl medalım var. Ancaq olimpikdə, yay olimpikdə, ancaq orada bürünc medalım var, qızıl yoxdur orada məndə. Məqsədim çempion olmaqdır, amma qismət olmadı. Ondan sonra fikirləşdim, biraz özümə yığışdırdım, yəni məşqləri başladım ki, inşallah əgər qismət olsa, gələn olimpiyada çempionluq nəticə verir və qızıl medal aparmışam.